Minalarla çirklənmiş ərazilər, təhlükəsiz ətraf mühitə və təmiz ekoloji şəraitə, sosial infrastruktur fəaliyyətlərinə təhlükə yaradır. Təkcə vətən müharibəsindən sonrakı dövrdə 337 nəfər minaya düşüb, 65 nəfər dünyasını dəyişib. Mina təhlükəsi ilə mübarizə, innovasiyalar və qabaqçıl təcrübələr adlı ikinci beynəlxalq texniki tədbirdə bu barədə danışılıb. İşğal dövründə ərazilərimizdə 1,5 milyona yaxın mina yerləşdirilib. Azad olunan torpaqlarda mina təmizləmə fəaliyyəti davam edir və artıq Azərbaycan özü mina təmizləməyə texnika istehsal edir. Həmin texnika Ukraynada mina təmizləmə işlərinə də cəlb olunub. Ötən illər ərzində Azərbaycan mina təmizləmə əməliyyatlarının əlaqələndirilməsi və humanitar mina təmizləmə fəaliyyəti, bu cür proseslərin tədqiqatı, öyrənilməsi və minadan zərər çəkənlərə yardım sayəsində geniş təcrübəsi bu problemin həllində qabaqçı rol oynayıb. İndiyə qədər ümumilikdə 109.552 mina və müharibənin digər partlayıcı qalıqları, o cümlədən 30.753 piyada, 18.531 tank əleyhinə mina, 60.268 partlamamış hərbi sursat aşkar edilərək zərərsizləşdirilib.